Mən Abdullayev Valih Mirbayramoğlu, Daxili İşlər Nazirliyi cənab Vilayət Eyvazova müraciət eləmək istəyirəm. Cənab Vilayət Eyvazov, 2022-ci ilin avqust ayında şəhid atası olan Əli Adıgözəlov tərəfindən iş adı ilə aldadılaraq 30.500 manatımı mənimsədi. Və 2023-cü ildən bəri mən Daxili İşlər Nazirliyi orqanlarına, Baş Prokurorluğa rəsmi surətdə müraciət ünvanladım və heç bir nəticə vermədi. Ötən ilin dekabr ayının 2-ci günü sizin Gəncədə vətəndaş qəbuluna iştirak etdim. Cənab Nazir, siz məni çox gözəl şəkildə qəbul etdiniz, dinlədiniz və məsələnin həlli istiqamətində sərt göstərişlər verdiniz. Baxmayaraq ki, məsələdən 6 ay keçib, mənlə maraqlanan yoxdur və iş həll olunmadı. Cənab Nazir, artıq mənim həyatım təhlükədədir. Sözü gedən şəxs şikayətimi geri götürməyəcəyim təqdirdə o məni şərləyərək polisə verəcəyini vurğulayır. Cənab Nazir, artıq sosial şəbəkələrdə Adıgözəlov Əli Cəmiloğludan şikayətlər böyüməkdədir. Hətta özü şəhid atası olsa da belə, şəhid ailələrini aldadaraq pullarını mənimsəyib. Hörmətli Daxili İşlər Nazirliyi cənab Vilayət Eyvazov, mən sizdən artıq dərəcədə xahiş edirəm. Bu məsələni həllində istiqamətində göstəriş verməyinizi çox xahiş edirəm. Son ümidim sizsiniz, cənab Nazir.